Ermənistanda dövlət çevrilişinə cəhdlər edilir. Bu məqsədlə daxili siyasətimizə müdaxilələr olunur, müəyyən qruplara yardım göstərilir. Məqsəd suverenliyimizi məhdudlaşdırmaqdır. Publika az xəbər verir ki, bu barədə Ermənistanda Hakim Mülki Müqavilə fraksiyasının sözçüsü Artur Hovanisyan deyib. Onun sözlərinə görə, Ermənistanda müəyyən dairələrin Rusiya tərəfindən yönləndirildiyini anlamaq üçün Rusiya dövlət mediasında verilən açıqlamalara baxa, bu ölkənin siyasətçilərinə qulaq asa bilərsiniz. Əminəm ki, Ermənistanın dövlət sərhədinin olmaması üçün hər şey edən qüvvələr var. Onlar vəziyyətin gərginləşdirilməsinə çalışır. Ermənistanı müharibəyə cəlb etmək məqsədi ilə hər şey edirlər. Onların məqsədi dəyişməyib. Onların məqsədi öz qubernatorlarının idarə etdiyi ucqar əyalət yaratmaqdır. Qarabağ müharibəsi zamanı və sonra nə ediblərsə, indi də eyni şey edirlər. O, Rusiyaya işarə edib. Hovanisyan qeyd edib ki, hakim partiya Ermənistan vətəndaşlarının təhlükəsizliyi üçün əlindən gələn hər şey edir. O cümlədən sərhəd bölgələrində yaşayan əhalinin problemlərinin həlli istiqamətində addımlar atılır. Stat. Kirantısa gedib insanların emosiyaları ilə oynayanlar isə bundan siyasi məqsədləri üçün istifadə etməyə çalışırlar. Əgər Ermənistanda ixtişaşlar törətməyə çalışan insanlar qanuni çərçivəni keçərlərsə, o zaman qanun işə düşəcək. Hüquq mühafizə orqanları ölkədə ixtişaş yaratmağa hesablanmış prosesləri diqqətlə izləyir. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.